Salam, mənim vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Səs televiziyasında 24 saat xəbərlər buraxılış efirdədir. Əvvəlcə günün xəbər başlıqlarına qısa nəzər salaq. Azərbaycan Prezidenti İlham Əliyev Yaponiyanın Xarici İşlər Nazirinin müavinini qəbul edib. Rus rublu dünyanın ən zəif valyutası oldu. IŞİD lideri 190 komandir ilə birlikdə İraqdan qaçıb. Yevlaqda yol qəzasında sərnişin yanaraq ölüb. İndi isə daha ətraflı. Cəbhədə erməni təxribatı davam edir. Erməni silahlı bölmələri tərəfindən cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimi ümumilikdə 53 dəfə pozulub, qarşı tərəf cavab atəşi ilə susturulub. Azərbaycan Prezidenti İlham Əliyev Yaponiyanın Xarici İşlər Nazirinin müavini Minoru Kuiçinin başlıq etdiyi nümayəndə heyətini qəbul edib. Dövlət başçısı Azərbaycanla Yaponiya arasında iki tərəfli əlaqələrin inkişafının razılıq doğurduğunu vurğulayıb. Ölkələrimiz arasında siyasi münasibətlərin yüksək səviyyədə olduğunu deyən İlham Əliyev bu münasibətlərin digər sahələrdə əməkdaşlığın genişləndirilməsi üçün yaxşı əsas yaratdığını qeyd edib. Yaponiya şirkətlərinin iştirakı ilə Azərbaycanda həyata keçirilən layihələrin önəmini qeyd edən dövlət başçısı kənd təsərrüfatı, texnoloji parkların və neft-kimya komplekslərinin yaradılması, yüksək texnologiyalar və informasiya texnologiyaları sahələrində əməkdaşlıq üçün də yaxşı imkanların olduğunu deyib. Kuiçi isə Yaponiyanın Azərbaycanla əməkdaşlığı müxtəlif sahələrdə, o cümlədən kənd təsərrüfatı, texnoloji parkların və neft-kimya komplekslərinin yaradılması, yüksək texnologiyalar, informasiya texnologiyaları və digər sahələrdə genişləndirməsində maraqlı olduğunu bildirib. Uzun illər Sovet İmperiyasının əsarətində yaşayan xalqın azadlıq səsinin ucaltdığı, öz müstəqili uğrunda qəhrəmanlıq, cəsarət nümayiş etdirdiyi şərəfli bir tarixdir 20 yanvar. Bu fikirlər bugün Bakı Şəhər İcra Hökuməti Başçı Aparatının Kino Xidməti İdarəsinin təşkilatçılığı ilə 20 yanvar faciəsinin 25-ci il dönümü ilə bağlı keçirilən tədbirdə səsləndirilib. Bugün Bakı Şəhər İcra Hakimiyyəti Başçısı Aparatının Kino Xidməti İdarəsinin təşkilatçılığı ilə 20 yanvar faciəsinin 25-ci il dönümü ilə bağlı Şəhidlər Ölməzdir adlı tədbir keçirilib. Tədbir Azərbaycan Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizəsinin ensaylı hərbi hissəsində baş tutub. Tədbirdə Azərbaycan müstəqilliyi, xalqımızın azadlığı uğrunda canlarını qurban verən qəhrəman vətən övladlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib, dövlət himni səsləndirilib. Tədbiri giriş sözü ilə açan Kino Xidməti İdarəsinin rəis müavini Cəmil Xəllov bu il 20 yanvar faciəsinin 25-ci il dönümünün tamam olduğunu söyləyib. Bildirilib ki, Bakı Şəhər İcra Hakimiyyəti başçısının müvafiq sərəncamına əsasən 20 yanvar şəhidlərinin xatirəsini yad etmək, onların azadlıq mücadiləsini təbliğ etmək məqsədi ilə müəssisə və təşkilatlarda bir sıra tədbirlər keçirilir. Tədbirdə çıxış edən Dövlət Sərhəd Xidmətinin rəisinin şəxsi heyət üzrə müavini General-Mayor Azad Ələkbərov bildirib ki, Azərbaycanın azadlığı və ərazi bütövlüyü uğrunda mübarizə tarixinə qəhrəmanlıq səhifəsi kimi daxil olan bu hadisə Azərbaycanda misli görünməyən faciəyə gətirib çıxarıb. Sovet ordusunun Bakıda axıntılı qalan xalqımızın yaddaşını oyatdı, qəhrəmanlıq ənələrini təzələdi, milli gurur duygularını alovlandırdı. Cənab zabitlər, izirlər, ustalar, əskərlər, hörmətli qonaqlar, indi yanvar faciəsinin dönümü münasibətilə keçirilən tədbirdə bizim hörmətli qonaqların iştirak edildi. Tədbirdə iştirak etdiklərinə görə Dövlət Sərhəd Xidməti rəhbəri adından hamımıza öz minnətdarlığımı bildirirəm və tədbiri daha sonra millət vəkilləri Aydın Mirzəzadə və Gülçöhrə Məmmədova çıxışlarında 20 yanvar faciəsinin Azərbaycanın istiqlal yolunun ilk zirvəsi milli azadlıq arzusunun oyanış günü olduğunu tədbir iştirakçılarının nəzərinə çatdırıb. Qeyd olunub ki, uzun illər Sovet İmperiyasının əsarətində yaşayan xalqın azadlıq səsini ucaltdığı, öz müstəqilliyi uğrunda qəhrəmanlıq, cəsarət nümayiş etdirdiyi şərəfli bir tarixdir. Bu tarix həm hüzün, həm də şərəf günü kimi yaddaşlara həkk olunub. Azərbaycanın qədim torpaqları üzərində Ermənistan dövləti yaradılıb. Paytaxt kimi İrəvan verildi. 1921-ci ildə Zəngəzur göçə verildi. 1929-cu ildə Bıxır rayonlara verildi.
1945'inde de Dağlık Karabağ onlar talep ettiler, alınmadı. 1955'inde de Kelbeder Rayonu'nu talep ettiler ve prosesler ona doğru gelirdi, alınmadı. 1961'inde de Bakı şehrini Azerbaycan'dan ayrı Rusya bir vilayet verilmek istediler, alınmadı. 1967'inde de Kan kendinde iki nefer Azerbaycanlı şehri merkezinde diri diri yandırmakları büyük bir kılcının başlangıcı olmalıydı. Ancak hemen dövbe dövbe terkestik kardeşlik sebebinin birinci muamini Heydar Ali Gün Kalisi'ye gitmesi büyük farklı karşısında. Tədbirdə xalq artisti Flora Kərimova və şairə Gülayə Çınıqlı çıxış ediblər. Qeyd edək ki, sonda 20 yanvar faciəsinə həsr olunan Tarixin Acısı Qan Yaddaşımız adlı sənədli film təqdim olunub. Jalə Bayramlı, Zara Əmirova, İsa Məmmədov, Səs TV. 1920-ci ildə Sovet Rusiyası tərəfindən işğal edilən Azərbaycan öz əzəli torpaqlarını itirməyə başlayır. Ötən əsrdə 4 dəfə 1905, 1906, 1918, 1920, 1948, 1953 və 1988, 1989-cu ildə. Bu il Azərbaycanın paytaxtında keçiriləcək ilk 2015 Avropa oyunlarına hazırlıq işlərinin demək olar ki, böyük səsi tamamlanıb. Oyunlarda 49 ölkədən 20 idman növü üzrə 6000-dən çox idmançının yarışacağı gözlənilir. Bəs paytaxt sakinləri necə? Olimpiyadaya hazırdırmı? Axı Avropadan paytaxtımıza gələn idmançılar, qonaqlar təkcə rəsmi səviyyədə qarşılanmayacaq. Mövzunu əməkdaşımız davam etdirəcək. Azərbaycanın paytaxtında keçiriləcək ilk 2015 Avropa oyunlarına hazırlıq işlərini demək olar ki, böyük hissəsi tamamlanıb. 12-28 iyun tarixləri arasında təşkil olunacaq oyunlarda 49 ölkədən 20 idman növü üzrə 6000-dən çox idmançının yarışacağı gözlənilir. Bakı 2015 Avropa oyunları əməliyyat komitəsinin əməliyyatlar üzrə baş direktoru cənab Simon Knick hələ ötən ilin oktyabrında oyunlara hazırlıq işlərinin təyin olunmuş vaxtda tamamlanacağı barədə bəyanat vermişdi. Artıq bununla bağlı hazırlıq işləri görülür, olimpiyada obyektləri hazırlanır. Bəs paytaxt sakinləri necə? Olimpiyadaya hazırdırmı? Axı Avropadan paytaxtımıza gələn idmançılar, qonaqlar təkcə rəsmi səviyyədə qarşılanmayacaq. Onlar eyni zamanda şəhər əhalisi ilə ünsiyyətdə olacaqlar. Bildiyimiz kimi bu il ölkəmizdə birinci Avropa 2015-ci il Avropa oyunları keçiriləcək. Bəs görəsən şəhər sakinləri bu haqda məlumata malikdirlərmi və bu haqda davranış qaydalarını bilirlərmi? Birincisi taksi, ictimai transport. Demək ölkənin, şəhərin qapısı, pəncərəsi, aynasıdır. Birinci şəhərə daxil olan insanlarımız, qonaqlarımız ictimai transportdan istifadə edirlər. Ona görə biz onları normal bir qaydada, müasir bir qaydada qarşılaması üçün əlbəttə ki, düşünən insan düşünməlidir ki, mən bu ölkənin vətəndaşıyam, ölkəmin kimsinə qarşısında xar etmiyor. Qarşılamayı bizim bu şərəf borcumuzdur Azərbaycanlı kimi. Hər bir kimliyidən asılı olmayaraq bizim bilirdik ki, biz qonaq.
Ya, iyi olacak inşallah. Bəli var, 2015-ci ildə bildiyimiz kimi ilk dəfə olaraq Avropa oyunları Bakıda keçiriləcək. Yəni dünyada ümumiyyətlə ilk dəfə olaraq Azərbaycanda keçirilir. Könüllü olaraq da qatılmışam və qürur duyuram ki, yaxşı ki qatılmışam. Hansı bir dil bilirsinizmi? Yəni qonaqları qarşılamaq üçün. Dil olaraq ingilis dilində orta səviyyə. Amma belə üzərimizdə işləməyi təbii ki, qonaqları qarşılamaq üçün daha mükəmməl şəkildə. Çox qürur duyuram ki, Azərbaycanda yəni belə yarışma keçirilir. Və bundan istifadə edib qeydiyyatdan keçmişəm, amma hələ də yəni cavab gəlmir. Amma hələ də ümidlə gözləyirəm ki, mənə də çağıracaqlar və mən burada iştirak edəcəm bir volunteer kimi. Rusda heç bir məlumatım yoxdur hələ ki, bəlkə də ola bilər. Əsas rollardan birini biz təşkil edirik ki, taksi ilə onları çatdırılmasında bizim əməyimiz yəqin ki, çox olacaq ki, az olmayacaq. Başqa ki, Allah'a şükür, hamımız hazırı gözləyirik. Səbirsizliyin. Problem yoxdur yəni. Biz hazırıq. Rus rublunun gün keçdikcə dəyərdən düşməsi ölkəmizdən Rusiya gedənlərin sayını artırıb. Azərbaycanlılar qonşu ölkəyə gedərək buradan alış-veriş edirlər. Səbəb isə manatın Rusiyada dəyərli olmasıdır. Əməkdaşımız Emin Kərimovun Dərbənddən hazırladığı xəbəri izləyək. Hal-hazırda biz Dərbənd bazarındayıq. Azərbaycanlılar ən çox buradan ərzaq məhsulları aparırlar. Son günlər Rus rublunun da düşməsi onlar üçün şans yaradır. Bu ilin əvvəlindən başlayaraq Rus rublu dollarla müqayisədə öz dəyərini 80% itirib. Rusiya Federasiyasının Dağıstan Respublikasının Dərbənd şəhərində yaşayan yerli sakinlərin sözlərinə görə rubl getdikcə dəyərdən düşür. Azərbaycan manatı isə burada çox pul deməkdir. Rubl düşüdü. Azərbaycanın pulu biraz bahadır da. Ona görə gəlib burada Ötən il 1 dollar 35 rubl idisə, bugün 1 dollar 65 rubl ilə mübadilə edilir. Ancaq bütün bunlara baxmayaraq, Azərbaycan manatı dollarla müqayisədə öz dəyərini sabit olaraq saxlayıb. Rus rublunun dəyərdən düşməsi isə Azərbaycandan buraya alış-verişə gələnlərin sayını artırıb. Demək olar ki, son vaxtlar neftin ucuzlaşması ilə əlaqədar Rusiyada Avropa ölkələri və Amerika kimi böyük dövlətlər Rusiyaya qarşı sanksiyalar qəbul etdikdən sonra Rusiyanın rublu, Rusiyanın pulu çox büyük inflyasiya uğramışdır və ona görə də biz Azərbaycanlılar, mən özüm Quba rayonundanam, məhsulumuzu Rusiyaya gətirib satanlar bizə heç bir xeyir eləmir. Bazar ertəsi qeydə alınan rekord düşüşdən sonra isə rubl ilin əvvəlindən bəri qeydə alınan 80% dəyərsizləşmə göstərici ilə dünyanın ən zəif valyutası adını qazanıb. Sərf edirsiniz Alibir? Bizə sərf eləməyədi, yox. Çəkilişlər apardığımız zaman Azərbaycandan gəldiyimizi bilən dərbəndlilər bizi yemək süfrəsinə qonaq dəvət etdilər. Cabir Məmmədov, Emin Kərimov, Nurlan Şahmirzəyev, Səs TV, Dərbənd. Yevlaqda ölümlə nəticələnən ağır yol qəzası baş verib. İki avtomobilin toqquşmasından sonra isə maşınlardan biri alovlanıb. Nəticədə sərnişinlərdən biri yanaraq dünyasına dəyişib, iki nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Yevlaqda ölümlə nəticələnən yol qəzası baş verib. Hadisə Aranın Yeçevir avtomobil yolunun 11-ci kilometrliyində qeydə alınıb. Aran qəsəbəsi istiqamətində hərəkət edən Mercedes-Benz markalı minik maşını qarşıdan gələn VAZ-2107 markalı avtomobilə çırpılıb. Toqquşmanın ardından VAZ-2107 alovlanmağa başlayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinin avtomobili və canlı qüvvəsi cəlb edilib. Alov söndürülsə də VAZ-2107 tamamilə yanaraq dəmir yığınına çevrilib. Qəza nəticəsində avtomobildə olan sərnişinlərdən biri həyatını itirib. VAZ-2107-nin sürücüsü Allahverdi Həsənov
Sərnişinləri Naibə Həsənova və Qədim Həsənov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralar Mingəçevir şəhər mərkəzi xəstəxanasına yerləşdiriliblər. Onlardan Naibə Həsənova həkimlərin səyinə baxmayaraq xəstəxanada dünyasını dəyişib. İlkin ehtimala görə qəzaya səbəb Mercedes-in Baz 2107 markalı avtomobilin hərəkət zolağına çıxması olub. Cəmilə Səfərova, Şampal Cəlloğlu, Fəzal Səfərov, Səs TV, Bir Vaxt. IŞİD lideri təşkilatın 190 komandiri ilə birlikdə Mosuldan Suriya ərazisinə qaçıb. Əl-Bağdadi Mosulu tərk edərkən buranın rəhbərliyini Tunisli Əbu Ubayda ləqəbli şəxsə tapışırıb. Son günlər isə İraq ordusu Əl-Ənbar əyalətində uğurlu əməliyyatlar həyata keçirərək bəzi bölgələri azad edib. İslam Dövləti terror təşkilatının lideri Əbu Bəkir Əl-Bağdadi təşkilatın 190 komandiri ilə birlikdə İraqın Mosul şəhərindən Suriya ərazisinə qaçıb. Bu barədə Sumariya Agentliyinə Mosuldakı mötəbər mənbələr məlumat veriblər. Məlumata əsasən Əl-Bağdadi Mosulu tərk edərkən buranın rəhbərliyini Tunisli Əbu Ubaydə ləqəbli şəxsə tapşırıb. Qeyd edək ki, İraq mənbələri indiyədək 2 dəfə IŞİD liderinin yaralandığını iddia etsələr də, terror təşkilatı liderinin yalnız 1 dəfə yaralandığını etiraf edib. Yeri gəlmişkən İraq ordusu son günlər Əl-Ənbar əyalətində uğurlu əməliyyatlar həyata keçirərək Əl-Alus və bu həyat bölgələrini azad edib. Ölkənin Müdafiə Nazirliyi burada 60 terrorçunun məhv edildiyini bildirib. Cəmilə Səfərova, Səs TV. Hörmətli tamaşaçılar, 24 saat xəbərlər buraxılışından bugünlük sizə çatdıracaqlarımız bunlar idi. Sağ olun, salamat qalın.